Salam müəllimlər, tələbələr və şagirdlər. Xoş gördük sizləri yenə sizinləyik. Bugün danışacağıq durğun dalğalar, simin rəqsi haqqında. Bir şey qeyd edim. Yəqin ki, hər birinizdə belə bir sual meydana gəlir ki, bəs biz elektromaqnit dalğalarından danışırdıq. Necə oldu ki, durğun dalğalardan danışmalı olduq? Bunun səbəbini deyirəm. Əslində, mən mexaniki dalğalar haqqında danışanda istəyirdim ki, bu haqda biraz məlumat verim. Amma fikirləşdim ki, sonraki bunu ikinci perioda saxlayaq. Bizim bu kurs ümumiyyətlə iki hissədən ibarət, iki dövrdən ibarət olacaq. İkinci periodda fikirləşirdim haqda danışmaq. Amma elektromaqnit dalğalarından danışanda, planı tutanda, dərsin planı tutanda fikirləşdim ki, gördüm ki, daha doğrusu, müəyyən yerlər var ki, orada mən mütləq durğun dalğanın adını çəkməliyəm, onun bəzi xassələrini orada deməliyəm. Ona görə fikirləşdim ki, bugün biz durğun dalğalardan danışmalıyıq. Nədir durğun dalğa? Təsəvvür edək ki, müəyyən bir mühitdə, məsələn, X oxu istiqamətində müstəvi eninə dalğa yayılır. Belə. Yəni, dalğa yayılır. Bu dalğanı, bu mühiti təşkil edən zərrəciklərin rəqs amplitudu, ya da dalğanın amplitudu olsun A. Dalğa uzunluğu isə olsun R yanında. Bax belə. İndi. Bu dalğanın gəlin tənliyini yazaq, dalğanın funksiyasını yazaq. Dalğa funksiyası nə idi? Mühiti təşkil edən zərrəciklərin yer dəyişməsinin koordinat və zamandan asılılığı idi. Biz bu haqda danışmışıq, dərhal yazacaq. S1, X və T-dən asılı. Bu bərabər olacaq A, kosinus, mötərizədə omega T, minus KX. A, kosinus omega T minus KX. İndi bu mühitdə ikinci bir dalğa yayıldığında fərz edək. Bu ikinci dalğanın uzunluğu liyanda, amplitudu yenə A olsun. Amma bu dalğa məsələn X ox istiqamətində yayılmadı. Bunun sürəti olsun V. İkinci dalğa isə buna görüş istiqamətində yayıldı. Yəni ki, buna əks istiqamətdə yayıldığını fərz edək. X oxun əksinə yayıldığım fərz edək. Gəlin çəkək həmin dalğanı da. Baxın. Məsələn, yenə amplitud olsun A. Bu yenə dalğa uzunluğudur. Olsun. Bir yanda. Bu dalğanın başlanğıc fazası sıfıra bərabərdir. Amma bunu ümumiliyi pozmamaq şərtlərinin başlanğıc fazasından müəyyən bir fi deyəcəm. Belə. Bu dalğa isə X oxun əks istiqamətində, yəni birinci dalğa görüş istiqamətində yayılır. Bu sürətdə olacaq yenə V. Gəlin indi bu dalğanın təhlili yazaq. Dərzi dalğa funksiyası S2. X və T-dən asılı bərabərdir. A qoysunuz omega T üstə gələk KX. İndi sual olunur. Niyə burada minus, burada plus? Bunu deyə bilərik, baxın. Təsəvvür edək ki, biz bir anlığına, bax, bu təpə nöqtəsi ki var, baxın, təpə, bunun üzərində qalmaq istəyirik. Baxın, bu 40-40 xəttlə çəkdiyim səhv bərabər fazlar səhvdir. Baxın,
Ya da dalga cəbhəsidir. Biz istəyirik ki, bunun üzərində qalaq. Onda zaman keçir. Zaman keçdiyi zaman omega T böyüyür. Omega T böyüyür. İndi, əgər biz bunun üzərində qalmasını istəyiriksə, onda elə etməli ki, bu fərq sabit qalsın ki, istənilən anda zərrəciyin yer dəyişməsi eyni olsun ki, biz bunun üzərində qala bilək. Onda omega T böyüdü. Onda məcburən KX da böyüməlidir ki, bu fərq sabit qalsın. Çünki dalğa bərabər fazlar səthin üzərində qalmaq istəyirik. Onda X böyüməsi nə deməkdir? Yəni dalğa X oxu istiqamətində yayılır. İndi gəlin keçək bura. Burada zaman keçir. Deyək ki, burada yenə burada qalmaq istəyirik. Zaman keçir. Zaman keçəndə omega T böyüyür. Aha. Omega T əgər böyüyürsə, onda KX azalmalıdır ki, çünki burada plus yazmışıq biz. KX azalmalıdır ki, bu cəm sabit qalsın. Və biz həmişə bunun üzərində qala bilək. Və mən bir şey də deyim, mən bura düz fi də yazacağım. Dedim, baxın ki, dedim ki, plus fi də yazıram. Baxın, indi bir anda təsəvvür ki, bura biz minus yazsaydıq. Biz minus yazsaydıq, omega t, fikir verin, böyüyəcək. Dalga x oxunun əks istiqamətində yayıldığı üçün kx azalacaq. Koordinat azalır. Kx azalacaq. Onda omega t böyüyür. Bu azalır. Onda burada minus olsaydı bu fərq getdikcə artacaqdı. Amma bizə lazımdır ki o sabit qalsın. Ona görə orada plus olmalıdır. Baxın belə. İndi bu iki dalga biri x ox istiqamətində yayılır, o birisi x oxun əksinə yayılır. Təbii ki bunlar görüşəcəklər. Görüşmək nə deməkdir? Bu burada zərrəciyin yer dəyişməsinin koordinat və zaman asılılığı budur. Burada zərrəciyin yer dəyişməsinin koordinat və zaman asılılığı budur. Onda yekun yer dəyişmənin koordinat zaman asılılığı nə olacaq? Bu ikisinin təbii ki cəmi olacaq. Gəlin onu yazaq. S X və T-dən asılı. Bu bərabər olacaq. S1 X və T-dən asılı. Üzərinə gəlirik S2 X və T-dən asılı. Bax belə. İndi bu ikisi gətirib yerinə qoysaq olacaq S X və T-dən asılı bərabərdir. S1 A kosinus omega T minus KX yazırıq A. Gəlin belə deyək. A ümumiyyətlə ortaq olduğu üçün onu mötərizə xaricinə çıxardaq. Olsun kosinus omega T minus KX üzərinə gəlirik kosinus omega T üzərinə gəlirsin KX plus fi. Bax belə. İndi bundan sonra bizə trigonometriya kömək edəcək. Gəlin indi trigonometriyaya əsaslanaraq biz bilirik ki, baxın, burada elə bil sanki bu kosinus alfadır, bu da kosinus betadır. Və bu cəmi gəlin hasilə keçək. Cəmin hasilə keçirilməsi ifadəsini yazıram. Kosinus alfa belə bir şey deyək gəlin. Trigonometriyada trigonometriyadan 2 nöqtə. Kosinus alfa üzərinə gəlir kosinus beta bu bərabərdir. Kosinus alfa plus kosinus beta bərabərdir. Olacaq 2 kosinus alfa plus beta bölünsün 2 vurulsun kosinus alfa çıxılsın beta bölünsün 2. Aha. İndi biz təbii ki bu formulu tətbiq eləyəcəyik. Hara? Baxın bura. Tətbiq eləyəcəyik. Gəlin istəyirsə belə eləyək. Bak, bu sətri silim. Düşünürəm ki bu bizə lazım olacaq. Düşünürəm bu bizə lazım olmayacaq. Ona görə mən bunu silmək istəyirəm. İndi yazaq. S X və T-dən asılı bu bərabərdir.
A. Şimdi burada bir tane de iki kabahat fazla veya bir başı yazar 2 A. Kosinus kəsr xətti. Alfa plus beta. Alfa baxın budur. Beta da baxın budur. Onda olacaq omega t minus kx üzerine gəlirik. Omega t üstə gələk kx üstə gələk fi. Bölünsün 2. Kosinus omega t minus kx üstə gələk çıxılsın omega t minus kx minus fi bölünsün 2. Bir dəfə topladıq, bir dəfə də çıxdıq. İndi baxın. Deməli, kx'lar gedəcək. Kx'lar islah olunur. Omega t'ler islah olunur. Bərabər. Bərabər. Olacaq 2 A. Vurulsun kosinus. Mötərizədə. Omega t plus omega t. Eləcə 2 omega t. Böl 2 elədi omega t. Bir de üstte gelen fi bölü 2. Böyle. Sonra kosinus. Burada ilerde minus kx, minus kx. Bu ilerde menfi 2 kx. Bölü 2 oldu minus kx. Yani bak bunu ben böyle buradan ben müzakkatı yazacağım. Bak buradan. Burada oldu minus kx. Bir de minus fi bölü 2. Ama kosinus cüt funksiyonu olduğu için. Bu menfili çıkartmak olar mı ötürüz haricinden? Ve kosinusun cütlü olmasına istifade etsek olacak kx üstte gerek fi bölü 2. Bak böyle. Demeli ne aldık? Böyle bir ifade aldık. Bu ifadeye bir tane dikkatle fikir verin. Bakın bu hisse ki var. Bu hissə bakın koordinatdan asılı deyil. Yalnız zamandan asılıdır. Burada yazıram. Yalnız zamandan asılıdır. Zamandan asılıdır. Bak bu hissə ise görsünüz zamandan asılı değil. Yalnız koordinattan asılıdır. Yazıram. Yalnız koordinattan asılıdır. Asılıdır. Belə çıxır ki, bu hissə yalnız zamandan asılıdırsa, onda alınan dalğanın hansı ki burada artık biz yeni bir dalga aldık sözsüz. Çünkü iki dalga birbirinden toplandı. Alınan dalgada mühiti təşkil edən zərrəciklərin yer dəyişməsinin zamandan asılılığı kosinus qanunu ilədir. Yəni harmonik qanunla dəyişir. Bu olduğu kimi qalar. Qalan hissəni, məsələn 2A kosinus kx plus fi ki var. Bu olacaq həmin o dalganın amplitudu. Siz bir şeye fikir verin ha burada. Alınan dalgası ki o durgun dalgada o dalganın amplitudu koordinattan asılıdır. Ama müstəvi bayağı danışdığımız o iki dalga ki var idi. Biz onları görüşdürüb bu dalganı aldık. O dalgaların her birine fikir verseniz orada amplitud koordinattan asılı değil orada. Müstəvi dalganın amplitudu koordinattan asılı değil. Ama fikir verirseniz durgun dalganın amplitudu ise. Hansı ki bak burada ben bu hissəyə deyəcəm. 2A kosinus kx plus fi bölü 2 olacaq durğun dalğanın amplitudu. Onda yaza bilərik belə. S x və t-dən asılı. Bu bərabərdir. Bu belə deyək də. 2A kosinus kx plus fi bölü 2 deyil. Bu hissəni bir B ilə işarə eləyək. BX.
Vurulsun kosinus omega t plus fi bölü 2. Gör, bak bu şekilde ifade oldu. Burada demeli bx nerede onu alttan yaza. Bx beraberdir. 2a kosinus kx plus fi bölü 2. Görürsünüz durgun dalganın amplitudu kardinattan asılıdır. Ama müstəvi dalgada bu belə değildi. Orada amplitud kardinattan asılı değil. İndi belə bunu davam etdirmək üçün gəlin əvvəl durğun dalgaya bir video şəklində baxaq. Mən təbii ki onu canlı da göstərəcəm. Ama bir dənə videoda orada deməli, dalga maşını vasitəsilə durğun dalga alırlar. Və orada bəzi nüanslara fikir verək əvvəl. Baxın. Bir dakika. Bir dakika. Baxın, bu maşını artık tanıyırsınız. Bu maşın dalga maşınıdır. Bir dəqiqə. Fikir verin. Bu AD eninə dalgadır. Buradaki zərrəciklər eyni amplitudlu rəqs hərəkət edirlər hamısı. Bir-birinə bərabər amplitudlar. Eyni tezi ilə rəqs hərəkət edirlər. Sadəcə fazalar fərqlidir. Fikir verirsiniz mi? Müxtəlif fazalardadırlar. İndi baxın. İndi baxın. Bak bu durğun eninə dalgadır. Fikir verin. Fikir verirsiniz. Bunlar eyni fazada rəqs hərəkət edirlər. İkisi de eyni anda uzaqlaşır tarazda. İkisi de eyni anda yaxınlaşır. Bak bu nöqtə ilə bu nöqtə isə praktik olarak tərpənmir. Fikir verirsiniz. Bak bunlara fikir verin. Burada görürsünüz mü? Biri yuxarı hərəkət edir, öbürsü aşağı hərəkət edir. Deməli bunlar müxtəlif fazada rəqs hərəkət edirlər. Yəni əks fazada daha doğrusu. Rəqs hərəkət edirlər. Fikir verirsiniz mi? Biri yuxarı qalxanda, öbürsü aşağı düşür. Əks fazda rəqs hərəkət edirlər. Bu iki nöqtə isə dediyimiz kimi onlar tərpənmir. İndi uzununa durğun dalğaya baxacaq. Əvvəl uzundan mexaniki dalğaya, uzundan müstəvi dalğaya baxaq. Fikir verin. Görürsünüz mü? Eyni amplitudlu rəqs hərəkət, eyni tezliklə, amma fazlar fərqlidir. Ha, bu isə indi uzununa durğun dalğadır. Bak, bununla bu tərpənmir praktik olaraq. Bak, bu ikisinə fikir verin. Qarşı-qarşı hərəkət edirlər sanki bunlar. Yəni bunlar əks fazada rəqs hərəkət edirlər. Amma bu ikisi isə eyni fazada rəqs hərəkət edirlər. Görürsünüz, eyni anda sağa, eyni anda sola gedirlər. Bax belə. İndi lövhəyə yenidən qayıtmaq olar. Deməli bu dalga adlanır, daha doğrusu bu dalga funksiyası adlanır durğun dalga funksiyası. Gəlin buradan qeyd eləyək. Durğun dalga funksiyası. Durğun dalga funksiyası. Durğun dalga funksiyası adlanır. İndi gəlin durğun dalğanı reallıqda müşahidə edək.
Əvvəl gəlin bu yayda durğun dalğa almağa çalışaq. Baxın. Bir daha. Görürsünüz mü? Dalga yay boyunca kaçır. Sonra maniye değil. Maniye hemen o tərpənməz noktada hansı ki bağlı haldadır. Oradan ise geri qayıdır. Ve hemen kaçan dalga ile qayıdan dalga bir-biriyle toplanır. Ve yekunda durğun dalgaları bir de bakmak olar. Görürsünüz. Mən sizin diqqətinizi burada bir şeye cəlb etmək istəyirəm. Baxın, deməli dalga yay boyunca qaçdı. Sonra dəydi maniyə, geri qayıtdı və toplandı dalga, udurğun dalga aldıq, elə deyil. İndi həmin o tərpənməz nöqtə ki var, hansı ki qaçan dalga gedir ora dəyir. Qaydanda həmin o nöqtədə dalganın fazası dəyişir. Niyə dəyişir? Çünki həmin nöqtə tərpənməz nöqtədir. Amma faktiki o nöqtədə həm qaçan dalğa var, həm qayıdan dalğa var. Və onların amplitudları eynidir. A'lar eynidir yəni. İndi həmin o qaçan dalğa ilə qaydan dalğa həmin nöqtədə bir-birindən görüşür. Onların amplitudları eynidir. O nöqtə nə zaman tərpənməz qala? O zaman ki o dalğalar bir-birini necə deyirlər, söndürsünlər, belə deyək. O dalğalar bir-birini söndürsünlər. Yəni onların verdiyi yekun dalğanın amplitudu sıfıra bərabər olsun. Bu isə o zaman mümkündür ki, həmin o dalğalar dalğanın fazası dəyişsin. Özü nə qədər? Pi qədər. Ya pi qədər ya da mənfi pi. Yəni dalğa qaçdı, dəydi ora qayıtdı, onda dalğanın fazası pi qədər dəyişir. Başqa sözlə deyirlər ki, dalğa tərpənməz o bağlı nöqtəyə dəyib geri qayıdanda onda o yolda liamda bölünsün iki qədər itirir. Doğrudan da bizim formumuz var idi. Əgər onu yada salsaz delta fi bərabər idi 2 pi bölünsün liamda vurulsun delta d idi. Baxın, burada delta fi yerine pi yazsaz pi bərabərdir 2 pi bölünsün liamda vurulsun delta D. Pi'ler gedəcək. Delta D buradan beraber olacak. Liamda bölünsün 2 olacak. Görürsünüz. Delta D oldu. Liamda bölünsün 2. Deməli dalga doğrudan da həmin o tərpənməz nöqtəyə dəyib geri qayıdanda onda dalga liamda bölünsün 2 qədər yolda itirir. Gəlin belə eləyək. Biz həmin yayın yerinə təsəvvür edək ki, bizdə simdir və o simin o bağlandığı nöqtə ki var, simin o bağlandığı nöqtə, fərz edək ki, o nöqtə uyğun gəlsin koordinat başlanğıcına. Yəni biz koordinat başlanğıcını simin bağlandığı nöqtədə seçək. Onda görək nə olacaq? Mən bunu silirəm. Bunu yukarıdan yazacağım yeniden. S. X'e T'den asılı beraberdir. BX. Vurulsun kosinus. Omega T. Üste gelen fi bölünsün 2. Burada indi. BX. Bərabərdir. 2A vurulsun kosinus KX plus fi bölünsün 2. Biz eğer istəyiriksə ki simin bağlandığı nöqtə koordinat başlanğıcına uyğun gəlsin, onda biz fiini gəlin mənfi pi seçək.
Mən bunu düz əvvəlcədən hesablamışam sözsüz ki, fiili mənfi pi seçsək, onda koordinat başlanğıcı uyğun gələcək simin bağlandığı nöqtəyə. Fi bərabərdir. Mənfi pi seçsək. Mənfi pi seçsək. Onda bunu gətirib burada yerinə qoysaq, onda S X və T-dən asılı. Bu bərabər olacaq. Bunu gətirib yerinə qoysaq, onda olacaq BX. Vurulsun, baxın. Fiilin yerine mənfi pi yazanda mənfi pi bölünsün 2. Kosinus omega t minus pi bölü 2 de bize verecek sinus omega t. Çevirme düsturuna esasen. İndi deyə bilərsiniz ki, sual verə bilərsiniz ki, təbii ki, niyə mənfi pi? Dedim axı ki, dalga həmin o tərpənməz nöqtəyə dəyib geri qayıdanda onda dalganın fazası pi qədər dəyişir. Ona görə o fidir bizdə. Fi oldu mənfi pi. Bx o sinüs omega t. İndi bu mənfi pi'ni bak burada yerine koysa, onda bx beraberdir. Bakın. Burada mənfi pi o koysak görək ne olacak? İndi bakaq fikir verək. Burada mənfi pi yerine koysak olacak kx minus pi bölü 2. Bu da olacak yine sinus kx. Olacak 2a sinus kx. Sinus kx. Bak. Burada fikir verin. Həqiqətən x'a 0 desəz. Yəni koordinat başlanğıcına uyğun. Fikir verirsəz. Sinus 0'da 0'dır. Bx oldu 0. Onda orada amplitud təbii ki sıfıra bərabərdir. Simin bağlandığı nöqtə. Doğrudan da dedi axı ki, simin bağlandığı nöqtə o tərpənməzdir. Orada amplitud sıfıra bərabərdir. Hər şey uyğun gəlir. İndi gəlin belə eləyək. Elə nöqtələri tapaq ki, o nöqtələrdə amplitud sıfıra bərabər olsun. Onu artıq birin bildik. Biri simin bağlandığı nöqtədir. İndi axı sinus periyodik funksiyadır. O deməkdir ki, başqa nöqtələr də var ki, hansı ki orada durğun dalğanın amplitudu sıfıra bərabər olacaq. Gəlin həmin nöqtələri tapmağa çalışaq. Yazıram buradan. Elə x'lar tapaq ki B x beraber olsun sıfıra. Hansı ki durğun dalğanın elə nöqtələrini tapmaq istəyirik ki, o nöqtələrdə durğun dalğanın amplitudu sıfıra beraber olsun. Belə nöqtələrin xüsusi adı var. Belə nöqtələrin adına deyirlər durğun dalğanın düyün nöqtələri deyirlər. Hansı ki o nöqtələrdə durğun dalğanın amplitudu sıfıra bərabərdir. İndi gəlin onları tapmağa çalışaq. Deməli yazacaq ki B X mən indi belə yazacağım. Artıq nöqtənin adını bilirik. Düyün olduğu için yazacağım. Qısa olaraq düyün. Bərabərdir. 2A sinus KX düyün. İndi bu beraber olmalıdır. Tabii ki sıfıra. Onda B x düyün beraber olmalı sıfıra. Onda bunu sıfıra beraberleştirirsen yazacak 2A sinus KX düyün beraber olacak sıfıra. İndi biz eğer her iki tarafı burada da mesela ki 2A sıfırdan farklıydı. Ona göre mecburen sinus KX düyü beraberdir sıfıra. Demek ki faktiki bize sinusun sıfırları lazımdı. Biz artık sizden trigonometreden bilirik. Sinusun sıfırları pi'nin misilleridir. Onda yazmak olar ki KX düyü beraberdir pi m. Harda ki m
Tam ədəddir də sözsüz. İndi biz dalğa ədədinin necə təyin olduğunu bilirik. Gəlin dalğa ədədini yerinə yazaq. Onda K bərabərdir, bilirik ki, 2 pi bölünsün liamdadır. İndi bu K-nın yerinə burada 2 pi bölünsün liamda yazacağız. Olacaq 2 pi bölünsün liamda vurulsun x düyü beraber olacak pi m'e. Pi'ler gitti. Buradan biz x düyünü tapabiliriz. X düyü beraberdir. Ne olacak? Olacak lambda bölünsün 2 vurulsun m. Özür. Durğun dalğanın elə nöqtələridir ki, o nöqtələrdə durğun dalğanın amplitudu sıfıra bərabərdir. Belə nöqtələr deyirlər düyün nöqtələri. İndi burdan açıq-aşkar başqa bir şey də görünür. Buradan yazıram. Düyün nöqtələri. Düyün nöqtələri. Açıq-aşkar görünür ki, durğun dalğanın düyün nöqtələri ki var. Görürsünüz, M burada tam ədəddir da. O bir dənə yeganə deyil. Bizim o bağladığımız nöqtə deyil yeganə. Orada başqa düyün nöqtələri də var. İndi qonşu düyünlər arasındakı məsafəni biz tapa bilərik. Ondan ötürü nə edəcəyik? Qonşu düyünlər arasındakı məsafəni tapmaq üçün. Baxın, mən istəyirəm ki, bu bizə lazım olacaq. Ona görə mən bu yuxarını siləcəm. Baxın, qonşu düyünlər arasındakı məsafəni necə tapacağım? Məsələn, M-ci düyündür bu. İndi biz əgər qonşu düyünlər arasındakı məsafəni tapmaq istəyirsə, biz belə bir şey yaza bilərik. Baxın, belə yazaq da, baxın. XM bərabərdir lambda bölünsün 2 vurulsun M. Bir de XM plus 1 yazaq. Qonşu da axı M plus 1. Bu bərabərdir lambda bölünsün 2 vurulsun M plus 1. İndi qonşu düyünlər arasındakı məsafəyə gəlib də delta X deyək. Delta X bu bərabərdir XM plus 1. Çıxılsın xm. Bu da bərabərdir. Olacaq lambda bölünsün 2. Mötərizədə m plus 1. Çıxılsın lambda bölünsün 2. Bu da bərabərdir. Lambda bölünsün 2-ni çıxardacaq mötərizə xaricinə. Olacaq lambda bölünsün 2. Vurulsun. Tamam, burada m deyim yaddan çıxıb. Vurulsun. Mötərizədə xaricinə çıxartsaq, olacaq m plus 1. Çıxılsın M. M'ler gelecek. Oldu. Lambda bölünsün 2. Demek ki, qonşu düyün nöqtələri arasındakı məsafə lambda bölünsün 2'dir bizde. İndi görəsən durğun dalğada elə nöqtələr tapmaq olar mı ki, o nöqtələrdə durğun dalğanın amplitudu maksimum olsun. Biz sıfırları tapdıq. Maksimum olsun. Ne demek ki maksimum? Baxaq bura. Eğer durğu dalğanın amplitudunun maksimum olması istəyirsə, eğer söhbət modu, belə çıxır ki, bunun modulu 2 aya beraber olmalıdır. Onda 2 aya beraber olması için modulu. Demek sinus kx ya 1 olmalıdır, ya da mənfi 1 olmalıdır. Gəlin o nöqtələri axtaraq. Silirəm. Ve istəyirəm ki, bu formulu da buradan gözəllik xatirinə yazmaq istəyirəm. X düyün bu bərabərdir. Lambda bölünsün 2 vurulsun M. İndi elə x'lar tapaq ki, elə x'lar tapaq ki orada bx maksimum olsun. Yani bx beraber olsun. Plus minus 2 a olsun. Bu demek de amplitud maksimum olmaz. İndi
Baxın, belə nöqtələrin xüsusi adı var. O nöqtələr ki, hansı ki, o nöqtələrdə durğun dalğanın amplitudu maksimumdur. Belə nöqtələrin adına deyirlər qarın nöqtələri. Qarın. Belə nöqtələr adlanır qarın nöqtələri. Onda biz nə yaza bilərik? B, X qarın bərabərdir 2 A sinus KX qarın. Belə. İndi buradakı nöqtələr yazmalıdır BX qarın. Bu bərabər olacaq plus minus 2 A-ya. İndi bunların sol tərəfini əgər biz bir-birinə bərabərləşdirsək, sol tərəfləri bərabərdir, sağ tərəflərini bərabərləşdirsək, onda olacaq 2 A sinus KX qarın bu bərabərdir. Plus minus 2 A. 2 A'lar getdi. Sinus KX KX qarın bu bərabərdir. Plus minus 1. Plus minus 1. Başqa sözlə desək, sinus kx bərabərdir 1 tənliyinin həlli ilə, tənlər çoxluğu ilə belə deyək. Sinus kx bərabərdir mənfi 1 tənliyinin həllər çoxluğunun birləşməsindən söhbət gedəcək burada. Biz bilirik, məsələn, alır hansı qiymətlərdə 1? Pi böl 2-də. Sonra 3 pi böl 2-də mənfi 1-dir. Sonra 5 pi bölünsün 2-də orada 1-dir. Sonra 7 pi böl 2-də mənfi 1 olacaq. Yəni pi böl 2-nin söhbət tək misillərindən gedəcək. Onda yazacağım belə. K, buradan yazıram. K, x, qarın bərabərdir. Olacaq pi bölünsün 2-nin tək misilləri. Yəni 2m plus 1. Artıq yazmıram, yəni bilirik ki, tam ədəddir. İndi dalğa ədədinin formunu yerinə qoysam, onda olacaq k bərabərdir. Olacaq 2 pi bölünsün olacaq lambda. K bərabərdir 2 pi bölünsün. Lambda olacaq. 2 pi bölünsün lambda. X qarın bərabərdir. Pi bölünsün 2. Vurulsun 2m plus 1. Ah be. Pi'ler gedəcək. İndi biz belə eləyə bilərik. Bunu vuraraq bura. Lambda. Burada vursaq bura olacaq 4. Lambda bölünsün 4. Belə yazaq da gəl. X qarın bərabərdir. Lambda bölünsün 4. Vurulsun 2M plus 1. Belə. Sonra nə etmək olar? Gəlin bu 4-də 1 yazan 2-də 1 vur 2-də 1. Bu 2-də 1-i də vura bilin içəri. Niyə? Çünki burada lambda böl 2-dir. Mən istəyirəm burada da lambda bölünsün 2 olsun. Yəqin ki, aydındır. Bunu elə ki, yazıram lambda böl 2, vur 2-də 1. 2-də 1 vuracaq içəri. Onda görə nə olacaq? Baxın. Fikir verək. Olacaq x qarın. Gəlin x qarın. X düyün oradadır. Gəlin x qarın da burada olsun. X qarın. Bu bərabərdir. Lambda bölünsün 2. İndi o 2-də 1-i də vursaq içəri olacaq M plus 2-də 1. Ah belə. Bu X düyün idi. Bu da X qarındır. Bu nöqtələrin adına dediyimiz kimi deyirlər qarın nöqtələri. Qarın nöqtələri deyirlər. Qarın nöqtələri. İndi əgər siz sual versəniz ki, bə iki qonşu qarın nöqtəsi arasındakı məsafə nə bərabərdir, onu da tapmaq olar. Prinsipcə burada M plus 1 olsa, yəni M üçün budur. M plus 1 üçün burada olacaq M plus 1 plus 2-dən 1. Siz olaraq çıxsanız tərəf tərəfə tapa bilərsiniz həmin o məsafəni. O məsafə delta x desəniz görəcəksiniz ki, o məsafə də lambda böl 2-dir. Deməli, fərqi yoxdur. İstəyir iki qonşu düyün olsun. İstəyir iki qonşu qarın olsun. O nöqtələr arasındakı məsafə həmişə lambda bölünsün. 2-dir. Belə. İndi, baxın.
Artıq biz düyün nöqtələrinin nə olduğunu bilirik. Biz qara nöqtələrinin nə olduğunu bilirik. İndi artıq biz necə deyərlər, simdə, əslində yayda da olar, amma sim daha rahatdır işləmək üçün. Simdə durğun dalğanı çəkə bilərik. Sıra. Simdə durğun dalğanı çəkmək var. Baxın. Olsun x oxu. Belə. Neyse. Bu oldu kaynak başlangıcı. Biz simi berkidmişik, bakın bura. Yani o berkidilim olduğu için biz burada yani böyle dayak çekek yeri berkidilik ona. İndi t beraberdir sıfır anında. Bayağı ki formula bir de yazma olacak. Ki gözümüzün qabağında yani olsun. S x ve t'den asılı beraberdir. Bx sinus omega t bayağı belə almışdı. Sonra bx sözü ise bx durğun dalğanın amplitudu beraberdir 2 a sinus kx. Ah belə. İndi t beraberdir sıfır anında. Sx'de sıfıra beraberdir. Yani özel Bx'den asılı olmayarak. Fərqi yoktur. Bx ne olursa olsun t beraberdir sıfır anında. Zerreciğin yer değişmesinin koordinat ve zaman asılı sıfıra beraberdir. T beraberdir sıfır anında. Hatta belə. Onda bu ne demekti? Bu demek ki t beraberdir sıfır anında necə deyirlər? Sim sükunətdədir. Belə demiyorlar. Sim sükunətdədir. Sonra indi müəyyən bir müddət keçir. Müəyyən müddət keçir və sinus olur deyək ki müsbət qiymət alır və müsbət qiymət alanda Sx başlayır dəyişməyə. Özdə maraqlısıdır ki belə deyək də müxtəlif nöqtələrdə çünki Bx x-dən asılıdır. Müxtəlif nöqtələrdə zərrəciklərin təbii ki amplitudları fərqli olacaq. Belə. Bu nəyə gətirib çıxardır? Bu ona gətirib çıxardır ki, nəticədə simin sükunət halı pozulur. Aha. Sükunət halı pozuldu. Yenə müəyyən bir müddət keçir. Müəyyən müddətdən sonra sinus təbii ki, özünün maksimum qiymətini alır. Maksimum qiymət onun 1-dir. Və onda baxın sim belədir. Vəziyyət alır. Görürsünüz. İndi. Yenə müəyyən bir müddət keçir. Müəyyən müddət keçəndə elə bir gedir sonra sinus başlayır artıq azalmağa. Azalır. Bu növbəti bax yenə bu vəziyyəti alır. Yəni qayıdır bu vəziyyətdən. Sonra qayıdır deformasiya olunmamış hala sim. Sonra isə belə bir vəziyyət alır. Müəyyən müddətdən sonra. Sonra artıq müəyyən müddət yenə keçir. Nəhayət sinus omega t mənfi 1-ə bərabər olur. Ona uyğun anda baxıb göstərir. Ax belə. Bax bu gördüyünüz durğun dalğadır. Fikir verirsiniz. Bu nöqtələrə fikir verin. Bu nöqtələrdə durğun dalğanın amplitudu görürsünüz sıfıra bərabərdir bu nöqtələrdə. Ona görə belə nöqtələr hansı nöqtələrdir? Bu nöqtələrin adını deyəcəyik biz
dedi daha doğrusu. Görürsünüz bu noktalara fikir verin. Bu noktalarda dalganın amplitudu sıfıra beraber. Biz bayağı dedik ki, durgun dalganın amplitudun sıfıra beraber olduğu noktalara deyilir düğün noktaları. Yani hemen o düğün noktaları olduğunu qeyd edelim. Bakın bu noktalar bu noktalar düğün noktaları. Yazıram. Düğün noktaları. Bu noktaya düğün noktaları deyirler. Sonra bu noktalar ise görürsünüz bu noktalarda durgun dalganın amplitudu maksimumdur. Bu noktalar qarın noktalarıdır. Yani siz üzerine yazar. Bu noktalar qarın noktalarıdır. Yani siz onu da qeyd edin. Qarın noktaları. Qarın noktaları. İndi iki qonşu düyün nöqtəsi və ya qonşu qarın nöqtəsi arasındakı məsafə yanda bölünsün. 2-dir. Göstereyim. Bakın bu mesafe yanda bölünsün 2'dir. İndi. Mesela gelin ki qarın arasındaki mesafeni göstereyim. Bu da yanda bölünsün 2'dir. Yanda bölünsün 2'dir. İndi. Bəs yaxşı qonşu qarın ve düğün noktalar arasındaki mesafe ne olacak? Yani mesela tutar ki qonşu qarın ve düğün. Bakın mesela tutar ki bu mesafe bakın. Buradan bak bura kimi. Qonşu qarın ve düğün noktalar arasında. Düğün ve qarın qonşudurlar. Olarsa ki mesafe. Haydi mesela ki o mesafe yanda bir 4 olacak. Onu özünüz de alabilirsiniz. Bakın burada M'e 0 verirseniz mesela. X düğün beraber oldu 0'a. Burada M'e mesela 0 verirseniz. X qarın beraber olacak liyanda bölü 4'e. Bir-birinden çıxsa liyanda bölünsün 4 çıxılsın 0 eləyəcək liyanda bölünsün 4. Deməli bu məsafı olacak liyanda bölünsün 4. Bak belə. İndi. Fikir verin. Bak mən bir şey deyim burada qeyd etmək istəyirəm. Baxın. Bu iki nöqtəyə fikir verin. Bak bu nöqtəyə. Bu nöqtəyə. Yani siz ben onu farklı renkle işaret edin. Bakın. Bu noktalara bir tane fikir verin. Bak bu noktalar eyni fazla rəqs edirlər. Doğrudan da. Bu noktalar eyni anda yuxarı qalxırlar, eyni anda aşağı düşürlər. Eyni anda yuxarı qalxırlar, eyni anda aşağı düşürlər. Bu noktalar eyni fazla rəqs edirlər. Yani bu nokta hansı noktalar? Bu noktaların xarakterik xüsusiyyəti nədir? Bu noktalar qonşu düyünlər arasındakı nöqtələrdir. Fikir verin. Qonşu düyünlər arasındakı nöqtələr ki var, onlar eyni fazada rəqs edirlər. Baxın, yəni aşağıdan yazaq. Bax bunlar. Yazıram. Simfaz rəqs edir yazıram. Simfaz rəqs edir. Simfaz rəqs edir. Eyni fazada rəqs edirlər. Belə. Sonra diqqətlə qulaq asın. Sonra indi məsələn bir dənə belə bir şeyə baxaq. Belə bir şeyə fikir verin. Məsələn bu nöqtəyə fikir verin. Bir də bu nöqtəyə fikir verin. Deyirsiniz, bu eyni bir düyünün biri solunda da, birisi sağındadır. Onda bu nöqtələr necə hərəkət edirlər? Baxın. Bu nöqtə aşağı düşəndə bu yuxarı qalxır. Bu aşağı düşəndə bu yuxarı qalxır. Deyirsiniz. Bu nokta yukarı kalkanda bu aşağı düşür. Sonra bu aşağı yukarı kalkanda o birisi aşağı düşür. Demek bu noktalar eks fazla da eks edirlər. Bakın onu yazaq. Buradan mən göstereceğim. Bak bu iki nokta ki var. Bu iki nokta eks fazla da eks hareket edir.
X fazada Rex'idir. X fazda Rex'idir. Belə. Burada bir şey de mən maraqlı da onu da deməliyəm mən. Təsəvvür edək ki, bu dalğanın qarşısına bax belə bir səth qoymuşuq. Ümumiyyətlə, dalğa enerjinin daşınma prosesidir. Dalğa enerjinin daşınma prosesidir. İndi biz əgər bu dalğanın qarşısına belə bir səth qoyuruqsa, burada iki dalğa var ki, hansı ki o dalğalar toplanır bizə durğun dalğanı yaradır. Onlardan birincisi, necə deyirlər, qaçan dalğa, da ki enerjini x-ox istiqamətdə daşıyır. Qayıdan dalğa isə enerjini x-oxun əksinə daşıyır. Onda əgər biz bu dalğanın qarşısına bax belə bir səth qoysaq, dalğanın qarşısına belə bir səth qoysaq, onda burada müəyyən bir müddət ərzində x-ox istiqamətində də müəyyən enerji daşınacaq. Həmin müddət ərzində x-oxun əksinə də enerji daşınacaq. Ha, onda deməkdir ki, burada ümumiyyətlə enerji daşınmayacaq. Burada ümumiyyətlə daşınan enerji sıfıra bərabər olacaq. Amma baxın, tutaq ki, biz bax, bu halı nəzərdən keçirdik. Baxın, əlimlə göstərirəm hansı halı. Bu nöqtə ən kənar vəziyyətdədir, necə deyərlər. Bu nöqtənin sürəti sıfıra bərabərdir. Deməli, bu halda simin üzərində olan bütün nöqtələrin kinetik enerjisi sıfıra bərabərdir. Amma sim dartılmış haldadır. Baxın, sim uzanıb. Sim dartılmış haldadır. Ona görə potensial enerji orada maksimumdur. Bax belə. İndi deyək ki, gəldi bu vəziyyətə sim. Bu vəziyyətdən bu nöqtə gəlib bu vəziyyətdən keçəndə onun kinetik enerjisi maksimum olacaq. Amma sim özü axı dağıtılmış halda deyil. Deməli, orada artıq potensial enerji. Yəni, necə deyərlər, belə deyək də, qarşılıqlı təsirin potensial enerjisi sıfır olacaq. Deməli, enerji durğun dalğanın içərisində sirkulyasiya eləyir. Yəni, məsələn, bu vəziyyətdə olanda potensial enerji maksimumdur, kinetik enerji sıfırdır. Bu vəziyyətdə olanda kinetik enerji maksimumdur, potensial enerji sıfırdır. Durğun dalğanın içərisində enerji sirkulyasiya eləyir. Amma qarşısına müəyyən bir səth qoyanda orada müəyyən bir müddət ərzində keçən enerji sıfır olur. Çünki müəyyən qədər enerji əgər sağa daşınırsa, həmin qədər enerji həmin müddət ərzində sola daşınır. Ona görə buradan keçən yekun enerji sıfıra bərabər olur. İndi gəlin bu dalğanı indi biz simdə müşahidə eləməyəcəyik. Yayda müşahidə etməyə çalışaq. İndi. Gəl indi belə edək. Müxtəlif tipli durğun dalğalar almağa çalışaq. Birinci belə bir dalğalaq ki, hansı ki o dalğanın iki düyün nöqtəsi olsun. Hansı ki düyün nöqtə mənim əlimi tutduğum nöqtədir. Bir də o tərpənməz nöqtədir. Bir dənə qarın nöqtəsi olsun. Baxın. Bax, bu o dalğadır ki, hansı ki o dalğanın bir dənə düyün nöqtə, iki düyün nöqtəsi var və bir dənə qarın nöqtəsi. Qarın nöqtəsini yəqin ki görürsünüz. Sonra indi elə edək ki 3 düyün nöqtəsi olsun. Təbii ki, o düyün nöqtələrinin biri olacaq mənim əlimi tutduğum nöqtə, biri o bağlandığı nöqtə, birini də ortada yaradacaq, çalışacaq. 2 isə 2 qarın nöqtəsi olsun. Baxın. 2 veri seçmək. Bir dənə ortada görürsünüz. Ortada düyün. Bir, ikinci düyün, üçüncü düyün. İki dənə də qarın. Verdi. Bax belə. İndi elə etməyə çalışaq ki. Baxın. Elə etməyə çalışaq ki. Deməli 4 düyün nöqtəsi olsun, 3 qarın nöqtəsi olsun. Bakınız, görürsünüz.
Görürsünüz. Bir benim 3 karındı, 4 düğündü. Bakın. Görürsünüz. Görürsünüz. Bilirsiniz. 3 karın 2 düğün noktası. İndi bir de çalışaq. Bilmem indi alınacak yoksa yok. Çalışaq ki karın noktalarının sayı 4 olsun. Bilirsiniz. Karın noktalarının sayı artı 4'tü. Karın noktalarının sayı artı 4. Görürsünüz. Karın 4 de artık. Bilirsiniz. Karın nöqtelerinin sayı artık 4. Bunu etmek o kadar da asan değil. Bilirsiniz, karın nöqtelerinin sayı artık 4'tür. Bilirsiniz, 4 tane karın nöqtesi var. 4 karındı. 3 daha da ise 5 düğün nöqtesidir. Bakın. Şimdi 4 karın noktasıdır. 4 karındı. 5 düğün noktasıdır. İndi böyle bir sual olunur. Mən niyəcə ola bilir ki, eyni bir yayda müxtəlif tipli durğun dalğalar ola bilirəm. Təbii ki, bu artıq aydındır ki, belə dedim, mən tezliyi dəyişirəm. Bunu açıq-aşkar gördünüz. Tezliyi dəyişirəm. Baxın. Bir var. Belə var. Bilirsiniz, tezliyi dəyişirəm. Deməli, mən tezliyi ciddi olaraq elə seçirəm ki, tezliklə təbii ki, dalga uzunluğu arasında əlaqə var. Elə seçirəm ki, tezliyi qonşu düyün nöqtələri və ya qonşu qarın nöqtələri arasındakı məsafə yanda bölünsün 2 olsun. Bir de tezliyi elə ciddi olaraq seçirəm ki, tezliyi elə ciddi olaraq seçirəm ki, görürsünüz. Şimdi bakın. Seçirəm ki, tezliklə dalga uzunluğu arasında müəyyən bir əlaqə var. S bərabər yanda vurulsun nü. Tezlik elə ciddi olaraq seçilir ki, iki qonşu düyün nöqtəsi və ya iki qonşu qarın nöqtəsi arasındakı məsafə yanda bölünsün 2 olsun. Bax belə. Müəllimlər, tələbələr və şagirdlər. İndi gəlin simin rəqsindən danışaq. Biraz detallı şəkildə. Biz artıq burada danışmağa çalışmışıq, amma biraz indi artıq detallı şəkildə danışacağıq. Baxın. Bu dərs ümumiyyətlə iki periyod, dedim ki, ikinci periyodda bu dərsin ümumiyyətlə ikinci periyodda ikinci hissəsi də olacaq. Hələlik birinci hissəsindən danışaq. Simin rəqsi yazıram. Simin
Rexi. Simin Təsəvvür edək ki, bizdə belə bir simdir. Biz bu simi hər iki tərəfdən bağlamışıq. Fikir verin. Simin uzunluğuna deyəcək böyük yer. Uzunluğu olsun böyle ya. Böyle. İndi biz bu simdə elə bir durğun dalga yaratmağa çalışaq ki, bu dalganın iki düyün nöqtəsi olsun, bir dənə də qarın nöqtəsi. Baxın, düyün nöqtələr hansı var olacaq sözsüz bağlandığı nöqtələr? Bir dənə də qarın nöqtəsi olacaq. Ah belə, ölsüz. Bayağı belə birinci siz onu görmüşdünüz. Birinci. İki düğün nöqtəsi, bir dənə də qarın nöqtəsi. Onda aydındır ki, iki qonşu düğün nöqtəsi arasındakı məsafə yanda bölünsün 2-dir. Yanında qeyd eləyək. Bu məsafə onda yanda bölünsün 2-dir. Yanda bölünsün 2-dir. Buradan yaza bilərik ki, simin uzunluğu bərabərdir. Bir vurulsun, yanda bölünsün ikindir. Bir vurulsun niyə yazırıq? İndi onu başa düşəcəyiz. İndi ikinci dəfə çalışaq ki, burada elə bir durğun dalğa yaradaq ki, onun üç dənə düyün nöqtəsi olsun, iki qarın nöqtəsi. Təcrübədə onu elədik yayın üzərində. İndi simdə sadəcə danışırıq. Təcrübədə bir şey görəndə artıq onu danışmaq çox sadədir. Baxın. Yəni sizə simin tarazlıq vəziyyətini 40-40 xəttlə işarə edək ki. Çaşdırmasın bütün xəttlə. Baxın. Görürsünüz. İndi simin uzunluğu yenə olduğu kimi el qalır. İndi artıq bu da lyamda bölü 2-dir, bu da lyamda bölü 2-dir. Nəyəsiz? Bu məsafə lyamda bölü 2-dir. Bu məsafə də yenə lyamda bölü 2-dir. Aha, onda el bu dəfə bərabər olacaq. 2 vurulsun lyamda bölü 2. 2 vurulsun lambda bölü 2. Belə. İndi elə edək ki, 3 qarın nöqtəsi olsun. Ona da baxaq. Baxın. Görürsünüz. Artıq 3 qarın nöqtəsi var. 1, 2, 3, 4. 4 düyün nöqtəsi var. Onda aydındır ki, bu məsafələr hər biri lyamda bölünsün 2 dər olacaq. Lyamda bölünsün 2. Bu məsafədə olacaq lyamda bölünsün 2. Bu məsafədə olacaq lyamda bölünsün 2. Onda L bu dəfə bərabər olacaq 3 vurulsun lyamda bölünsün 2. Görürsünüz, birinci halda 1 vur lyamda bölü 2, ikinci halda 2 vur lyamda bölü 2, üçüncü halda 3 vur lyamda bölünsün 2. Onda bu deyilənləri biz neyə bilərik? Ümumiləşdirə bilərik. Nə yaza bilərik? Yaza bilərik ki, L bərabərdir M vurulsun lyamda bölünsün 2. Harada ki, M natural ədəddir. M lyamda vurulsun 2.
Hardaki M natural ədəddir. Bax belə. İndi buradan nə alırıq? Buradan biz gəlin lyamdanı tapaq. Lyamda bərabərdir. Olacaq 2L bölünsün M. Əgər biz bir də bir şey deyim. Bayaq mən sizə dedim. Necə olurdu ki, məsələn, mən bunu da yarada bilirdim. Təcrübədə bunu da, bunu da. Ne edirdim? Tezliyi dəyişirdim. Bak ki, tezliyi dəyişməklə mən bütün bunların hamısını ala bilirdim. Deməli, necəsə, belə çıxır ki, bu, belə deyək də, tezliklə M-in arasında nəsəsə bir əlaqə olmalıdır sözsüz. Doğrudan da tezliklə M-in arasında nəsə bir əlaqə olmalıdır. Çünki biz istədiyimizi həm bax bunu, həm bunu, həm bunu orada ala bilirdik tezliyi dəyişməklə. Demək tezliklə M arasında bir əlaqə olmalıdır. Bu əlaqəni biz tapa bilərik. Ondan ötürü dalğa sürətinin formunu yazarım. V bərabərdir lambda vurulsun nü. Buradan nü'nü tapmaq olar. Nü bərabərdir V bölünsün lambda. İndi bu, baxın, nü bərabərdir V bölünsün lambda. İndi biz bu lambda 2L böl M idi axı. Lambdanı burada gətirib yerinə qoymalıyıq. Onda görə nə olacaq? Bunu silirəm. Yuxarıdan yazacağım. Nü bərabər olacaq. 1 bölü, ya ələrsə V bölünsün. Aha, lambdanın yerində de 2L bölünsün M. 2L bölünsün M. Onda buradan nü bərabər olacaq. V bölünsün 2L vurulsun M. Görürsünüz. Nü ilə M arasında müəyyən bir əlaqə. İndi məsələn M-ə biz 1 versək, onda alacaq V bölünsün 2, biz tapacaq nü 1-i sanki. M-ə 2 versək, nü 2-i. Onda bura yaxşı olar ki, M yaxşı. Deməli biz dedik axı ki, dedik ki, konkret olaraq ciddi tezlik seçilir. Seçiləndə bunu hansı istəsəz ala bilərsiniz. Nü M bərabərdir. V bölü 2-l vurulsun M. Bu tezliklər ki var, bu tezliklər deyən rəqsin məxsu tezlikləri. Rəqsin məxsusi tezlikləri. Rəqsin məxsusi tezlikləri adlanır. İndi, baxın, mən buranı siləcəm. Mən elə şəkli silmək istəmirəm. Əgər biz M-ə 1 versək, yəni M 1 olsa, onda olacaq bu nü 1. Nü 1. Buna da deyirlər. Əsas tezlik. Əsas tezlik. Və yaxud da deyirlər. Əsas ton. Və ya buna deyirlər birinci harmonika. Birinci harmonika. Belə. Nü 2, nü 3 və s. Bunlara deyirlər obertonlar. Obertonlar. Və yaxud da buna deyirlər yuxarı harmonikalar. Yuxarı harmonikalar. Yuxarı harmonikalar deyirlər. Nü 2, nü 3-ə yuxarı harmonikalar deyirlər. Deməli, biz tezliyi seçməklə bunu da ala bilərik, bunu da ala bilərik, bunu da ala bilərik, istənilənə ala bilərik. Burada bir şeydə fikir verin. Fikir verirsiniz, nü, yəni məxsus tezlik, L-dən asılıdır. Yəni L nədir? L həmin bu simin uzunluğudur. Bu bizə lazım olacaq, ona görə indidən bunu deyirəm. Yəni sistemin parametrlərindən də asılıdır. Belə. Hələlik bura qədər müəllimlər, tələbələr və şagirdlər. Bu dərsin ikinci hissəsi də olacaq. Onda biz əsas tezlik, obertonlar, bunlar nədir, bunları geniş danışacağıq. Amma hələlik dərsin əvvəlində qeyd etdiyim kimi
biz elektromaqnit dalgalarından danışırdıq. Düşünürəm ki, elektromaqnit dalgalarının mən nəzərdə tutduğum hissəsini danışmaq üçün bu qədər informasiya məncə yetərlidir. Bu qədər. Sağ olun, sağlam olun.